Salam əziz uşaqlar. Mən Günel Məmmədova. Bu gün sizə 3-cü sinif Azərbaycan dilindən növbəti mövzumuz olan Hə, yoxsa bəli e, mətnin izahı və çalışmaların izahını verəcəm, uşaqlar. Gəlin birinci həmişəki kimi kitablarımızı açırıq, e, mətnimizi oxuyuruq, sonra isə çalışmaların həllinə baxırıq. Balaca vaxtda məndə başqa uşaqlar kimi adımı eşidəndə səsimi uzadıb deyirdim. Hə Anam bir neçə dəfə mənə tapşırmışdı ki, hə, yox, bəli dedim. Onca kər dəfə anamın məsləhəti yadımdan çıxırdı. Bir dəfə babamın bağına getmişdik. Salman baba ağacları sulayırdı, suvarırdı. Mən də eyvanda oturub güllərə tamaşa edirdim. Birdən babamın səsi gəldi. Vüqar deyə məni çağırırdı. Mən həmişəki kimi cavab verdim, hə obam elə bir cavabımı eşitmədi. Bir də çağırdı. Mən yenə qışqırdım. Hə? Salman baba üçüncü dəfə məni özü bərkdən adımı çağırdı. Mən də yenə hə deməyə hazırlaşırdım ki, birdən anamın sözləri yadıma düşdü. Bu dəfə bəli deyə cavab e, yavaşca dinləndim. Vüqar, get bağın başındakı su krantını bağla. Hava yerə axmasın. Mən o dəqiqə babamın ağır eşitməyinin səbəbinə başa düşdüm. O gündən bəlli sözü dilimin əzbəri oldu. Zahid Xəlilim hekayəsidir. Uşaqlar, gəlin indi mən onsu da aşağıda çalışmalarda mətnimiz haqqında sual-cavab eləyəcək. Ona görə də sizə mətn barədə hələ ki sual vermirəm. Birinci tapşırıqda hekayə kimin dilindən danışılır? Uşaqlar, görürsüz, hekayə Vüqarın dilindən danışılır. Sonra ikinci səhifə 2-ci tapşırığa baxırıq uşaqlar. Salman baba niyə Vüqarı 3 dəfə çağırdı? Çünki uşaqlar, Vüqarı Salman baba Vüqarı çağırarkən o hər dəfə hə deyə cavab verirdi, amma o hörmətsizlik sayılır bu. Salman baba istəyirdi ki, o bəli desin. Ona görə də onu 3 dəfə çağırdı və sonunda Vüqar başa düşdü ki, hə, yox, bəli demək lazımdır. Burada danışma bacarığı barədə bizə bir neçə qaydalar yadımıza salıblar. Biz də çalışaq, gəlin oxuyaq və sonra çalışaq ki, öz həyatımızda bu qaydalara riayət eləyək. Danışma bacarığı Danışma bildiklərimizi, düşündüklərimizi və e, hisslərimizi başqalarına çatdırmağın yollarından biridir. Müəyyən qaydalar var ki, danışarkən onlara əməl etməliyik. Dinləyənlərin rahat eşidə biləcəyi səslə danışmalıyıq, sözləri yerli yerində, öz mənasına uyğun işlətməliyik. Dinləyəndə gözlərinə baxmalıyıq, yerə gəldikdə mimik və jestlərimizdən istifadə etməliyik, lakin lazımsız hərəkətlərə yol verməməliyik. Hisslərimizi daha yaxşı anlatmaq üçün səs tonumuzda düzgün istifadə etməliyik. Müəyyən bir mövzuda danışarkən həmin mövzudan kənara çıxmamalıyıq və 7-ci sonuncu danışığımızda adı nədir, şey, kimi sözlərin yersiz təkrarına yol, yol verməməliyik, uşaqlar. Bu qaydalar həqiqətən çox vacibdir. Biz də çalışaq ki, öz nitqimizdə bunlara, bu qaydalara əməl eləyək. Sonra keçirik sözlük, mimika. Mimika uşaqlar, üz əzəllərinin insanın keçirdiyi əhval-ruhiyyənin əks etdirən hərəkətlərdir. Məsələn, bəzən qaşlarımızı çatırıq, bəzən ə, çox sevinəndə qaşlarımıza daha da üzümüzdə bir təbəssüm yaranır. Bunlar hamısı mimikadır uşaqlar. Jest isə nitq təsirini artırmaq üçün əl-qol hərəkətləridir. Uşaqlar, çalışaq ki, bunları da öz yerli yerində istifadə eləyək. Yəni bəzən uşaqlar dərs danışarkən ə, o qədər jestlərlə istifadə edirlər ki, onlar daha çox artıqdır. Yəni bu hərəkətləri yerli yerində eləmək lazımdır. 3-cü tapşırığa baxırıq. Düşündiklərini başqalarına çatdırmaqın daha hansı yolu var? Dinləmə, oxu, yazı uşaqlar. Yəni düşündiklərimizi başqalarına çatdırmaq üçün məsələn biz məktub yaza bilərik. Sonra özümüz üçün günlük yaza bilərik. Yəni yazı C variantı düzgün cavabdır. Uşaqlar, 4-cü tapşırıqla davam eləyirik. Verilmiş mətndən tərkibində yalnız qalın və ya incə sətrləri olan sözləri seç. Gəlin birinci mətnimizi oxuyaq. Ramiz həyətdən bir kirp, kirpi tapdı. Kirpi bütün günü bıçağa qısılır, gecə isə gəzirdi. Bir gün Ramizin dostları kirpiyə baxmağa gəlmişdilər. Kirpi yumağa dönmüşdü. Uşaqlar nə qədər baxdılarsa, onun başını görə bilmədilər. Uşaqlar, mən qaranamada səliqəli yaza bilmədiyim üçün əvvəlcədən belə bir cədvəl tərtib elədim. Siz də dəftərlərinizdə qalın saitli sözlər və incə saitli sözlər olaraq iki sütuna bölüb cədvəl qurursunuz. Məsələn, ramizdə həm qalın a, i isə incə olduğu üçün biz onu götürmürük. Həqiqətən incə saitli söz, bir incə saitli söz, kirpi incə saitli söz, tapdı qalın saitli söz. Kirpini artıq bir dəfə yazdığımız üçün təkrar yazmağın mənası yoxdur. Bütün incə saitli söz günü, incə saitli söz bıçağa, qalın, qısılır, qalın gecə incə, gəzird incə, bir gün incə, yoldaşları qalın, baxmağa qalın, gəlmişdilər incə. Kirpi yenə yazmırıq, yumağa qalın, dönmüşdü incə, uşaqlar qalın, baxdılarsa qalın, onun qalın, başını qalın, görə bilmədilər incə ə bununla da uşaqlar bu səhifədəki tapşırıqları da bitiririk. Yenə də növbəti videonu tezliklə paylaşacağam. Bu günlük bu qədər. Hələlik